Azərbaycanlı qanuni oğrular arasında savaş qızışıb. Rus internet kanallarında yayılan videolarda ayrı-ayrı Azərbaycanlı qruplaşmalar arasındakı silahlı atışmalar əks olunub. Crime Time-ın paylaşdığı görüntülər tümenlə lint alınıb. Rövşən Lənkəranskinin yaxın adamlarından sayılan Cavid Asarallı silahlı hücuma məruz qalıb. Onun güllə yarası alsa da hadisə yerindən uzaqlaşa bildiyi deyilir. Cavid hazırda Rufo Gəncinskinin ətrafında olan kriminal avtoritetlərdəndir. Ona hücum edənlərin isə həbsdə olan və Nihad Quli kimi tanınan şəxsin adamları olduğu dia olunur. Qeyd edək ki, Nihat mərhum qanuni oğru Nadir Səlifov Loti Qulininin adamlarındandır. Gərginliyi yeni oğru müharibəsi kimi qələmə verənlər də var. Çünki toqquşmalar 2023-cü ilin payızında başlayıb və mərhum Rövşən Lənkəranski ilə Loti Quli tərəfdarları arasında gedir.